qulaq as. Zarafat eləmirəm, ciddiyəm, oyun oynama, söz sor. Ana oyunu nə danışsan, sən hara çıxıb, yoxa? Yoxdur da, neçə gündür çıxıb evdən tapa bilmirəm. Zəng eləmirsən, harada saxtarmısan, haradadır? Hə, zəng vurmuşam, nömrəsinə zəng çatmır, telefonu bağlıdır. Allah, axtarmısan, harasa baxmısan sən? Ağlıma gələn hər yerə baxmışam, hamdan da soruşmuşam, yoxdur. Allah, mən bir şey başa düşə bilmirəm, mən niyə indi bilirəm bunu, hə? Niyə indi bilirəm mən bunu? İddəş, birinci elə sinevə gəlmişdim də, dostların hamısı bilir. Açığı, mən o gədədən şübhələnmişdim. Səhiddən? Hə. Getdim onunla söhbət elədim, o da dedi ki, xəbərim yoxdur. Lap yaxşı, çox-çox xoşbəxt olun. Sevindim. Daha bizi özünə dərd eləmədiyinə görə. Mən heç özümə dərd eləyərəm belə şey. Keçdi getdi hamısı. Halaldır, güclü qızsan. Sən də. Sənə dərd rolada gələcək həyatımızda xoşbəxt olmağı arz edirəm. Çox sağ ol. Mən getməliyəm. Cəzə versən. Görüşəm. Görüşəm. Banu, amma yəni nəyəsə ehtiyacın olsa, biz həmişə hazırıq. Gəlin. Özünə ciddimdən deyirəm. Kimdən danışırsan sən? Özümlə. Özünlə? Yaxşı, nə haqda danışırsan özünlə? Banu ilə Tural haqqında. Nə olub ki onlara? Aysu, görürsən Banu ilə Tural barışmayıblar. Yox, elə şey olar. Nə bilim, mən ola bilər də, bəlkə də. Yox, elə şey yoxdur. Amma Banu əvvəl kimi deyil axı, çox rahatdır. Bax, sənə bir söz deyim. Turalın yaddaş qayıtmalıdır ki, Banu ilə barışsın da. Başqa necə ola bilər ki? Yaxşısan. Yaxşısan. Nə var eləmə də belə? Ulduzdan ülvə. Çox fikirləşdim. Bilmədim bunu sənə necə deyim. Amma gizlədə bilməzdim. Yəni, sən yedin mi? Başa gündüm sən, sən yaşım olsan. Murad. Əsəblərin körlandı deyəsən. Əsəbləşdim, mə? Ulduz. Ulduz. Özünü günahlandırma, sənin bir günahın yoxdur. Mən gedib qulaq vurması verərəm, ya da evdə ayağımı gərəm ki, evin küncündə ayağımı qaldır yuxarı. Murad, sən yaxşısan? Ədə... Tələbən yox, Kim? Hə,
Həyat yoldaşın ulduz. Nə danışırsan? Həyat yoldaşın? Mən deyə bilirəm, sən mənim tələbəyəm deyirsən. Gedərəm, gedirəm indi axşam. Neyim mən? Mən gedərəm deyərəm, niyə belə eləm sən də? Belə açığı bilməm, nə demək lazım. Mən də bilmirəm. Xəyanət edən yoldaşa nə edərlər? Bilmirəm. Sən də mənə bir şey demirsən, bir kömək eləmirsən. Neysə, çox sağ ol ki, dindir, axşam yiyim, görməyib, dinləyəm. Belə açıq, özüm də birinci dəfədir belə vəziyyətlə rastlaşım. Murad, sən də hər şeyi belə sakit qarşılayacaqsan. Yəni, sakit qarşılayacaqsan deyəndə ki, belə... Bilmirəm, neyim. Çox güzəl. Sənimdə gülürəm. Siz hamımız bilirdiniz, ha? Mənim bacımın neçə gündə evə gəlmədiyini hamımız bilirdiniz. Biz? Ala uzatma, hə, ya yox? Hə, bilirdik. Demək bilirdiniz, ha? Hamımız bilirdiniz, amma məndən gizlətdiniz, niyə? Niyə də, niyə? Ülvi, bir dəqiqə gün, Ülvi, ay Ülvi, Ülvi. Ala, sən də rədd ol da, niyə, hə? Niyə demirdiniz mənə? Buna oyunu mənim başıma açırsınız, ha? Mən sizi fikirləşim, yoxsa bacımın itməyini! Al, danışın da, ala! Danışın da, bu nə oyundu? Bu nə vəziyyətdir mənə sanmısınız? Ülvi, biz sənin fikirləşdiyimizə görə belələdik. Hə, yoxsa bilirdik, hə? Danışmasınız bu dəqiqə, bilirəm ki, hər şeyi bilirsiniz. Danışmasınız bu dəqiqə, hamınızı bir-birimizə qatacam! Deyin, haradadır mənim bacım! Bilmirik. Yəni... Sənin bacım bizim bacımızda, Ülvi. Yəni, biz sənə qədər narahat idik, onun görə axtardıq. Həli, axtardıq. Səhid, danış da, açıqla da, ey. Bir də ki, nə qışqır bağır salım sənə, əli. Sənə görə narahat idik da, ulduzla məsələn var idi sən. Dedik, əsəbləşib nəsə eləyərsən də, əli. Sən bizim qardaşımızsın, Ülvi, yəni, düz başa düşək. Çox sağ olun, Ülvi. Lazım da olsun belə, dostluğumuz. Murada dedim, çox rahat qarşıladı. Necə rahat?
Nə bilim, özünü qəribə apardı. Sonra da gülməyə başladı. Amma əməlli başdı gülməyə başladı. Doğrudan qəribədir. Ya mənə inanmadı. Ya da mənim qabağımda özünü sındırmaq istəmədi. Nə oldu qaqa, danışa bildin? Telefonu götürmədi. Səyid, biz düz eləyirik. Nə bilməyə qaqa. Amma ağlıma bir şey gəlmədi. Nəsə bir həl yolunu tapmaq istəyirdim, o da belə alındı. Banu. Nə? Səbir. Oradan yaxşı görmürəm, Lövhə, ona görə oturmuşam. Oradan yaxşı gör, axı gözün. Səbir, sənin başqa işin yoxdur. Qız çox qürursuzdur. Üzr istəyirəm, siz qürursuzsunuz, yoxsa qürursuzsunuz? Afar. Özü çevir qabağa. Hə, bu olmadı. Sənə bir söz deyim. O bir də getsə mən ağlamayacağam. Yaxşı. Tural, bu gün sən bir yerə aparacaq. Sürprizdə. İyi bax da. Əyləşin, əyləşin, əyləşin. Durmayın, durmayın, əyləşin. Əyləşin, çil çil verəsən. Zəhnimə gir, bəsən. Nə oldu hə, İngiliz? Gördün? Dünən gəlmişsən, burada şıllaq atırsan. Başa düşmədim. Buna deməm, siz ərə. Nə olub ki? Yaxşı, bir dəfə deyirəm, amma da təşkil eləməyəcəm. Deməli, uşaqlar mənim partimə gəldilər. Yəni? Parti, parti, partizano. Parti, parti. Düşünmə, bəy, bəy, ana gəl. Are you kidding me? Are you kidding me, deyim mi? Yox, hə, başa düşdü qardaş. Burada dostu qardaşı qalib olur. Vəssalam. Necə ki, bax, bugün qalib oldu. Bəhsidən üsrətdə uzatma da. Hə, yaxşı, hə, yaxşı. Mənim ürəkdir bu. Daşdan döyür. Ürəkdir bu. Gələrsən, neyib yox. Burada qalsan, darxacaqsan, gələrsən. Salam, uşaq. Əyləşin. Məllim, Ülvi gəlməyir. Mən deyəcəkdim. Alınmır, ey Asaka, alınmır. Ulğumu saxlayamır bu, alınmır. Yaxşıdır. Yaxşıdır. Qəbəriniz var hardadır? Məllim, ailəvi şəxsi problemləri var idi, yaxşıdır, gələcək. Eləyə biləcəyimiz nəsə varsa, gəlirsin, görürsün. Çatdırarsan özünə. Yaxşı, məllim, narahat olmayın. Yaxşı, məllim, narahat olmayın, məllim. Demək belə, bugün vaxtımızı istəyirəm məsləhətə ayıraq. Yəni, imtihan sonlarında qaranlıq qalan yerlər varsa, ona baxaq. Ayda, nə yaxşı. Onda məllim, hansı mövzuda sualımız olsa yenə başa salarsınız, hə? Əlbəttə, qızım. Uşaqlar, baxın, çalışın imtihanlar sizə maniyəli qaçış kimi görünməsin. Əgər elə baxsanız, təhsiliniz imtihanlar üzərində fokuslanan əziyyətə çevirilər. Məllim, yəni demək istəyirsiniz imtihanları ciddi almaya? Yox, Səbinə, yox. Sadəcə olaraq imtihanları müəyyən müddət ərzində öyrəndiklərinizi ölçmək üçün bir vasitə kimi baxın. Nələri mənimsədiyinizi, nələrin əski olduğunu ölçən bir vasitə. Məlum, mən belə başa düşürəm ki, bu imtihandan keçmək hər şey bildiyini göstərmir, ya da əksinə. Bəli, haqlısan, Raman. İmtihandan keçib
Bəsimdir məntiqi ilə əldə alınan təhsil elə imtihandan sonra da uçub çıxıb gedəcək. Mən üzr istəyirəm Zakir müəllimə razıyam. İmtihandan keçsək də biz əksikliklərimizi düzəltsək bu bizim xeyrimizədir. Belə görürəm ki, bəziləriniz bunun fərqinə varıb. Bu məni sevindirir. İndi isə buyurun suallarınızı verin. Eşidirəm. Buyurun, bu meydan bu şeytan. Buyur. Ceyhun. Ceyhun abi buyur. Sit down please. Müəllim, bu keçən dərs keçmişdi bu mövzu. Hə. Onu bir dəfə başladım. Bunun cavabı bax. C var ya. Sağ olun. Xəbər elədi mənə. Elə indi oradan çıxıram. Sən də gözlə qulaqda ol da Rasim əmi. Birdən rayonuza da gəlib eləyər. Ağlıma gələn hər yerə baxmışam, ya baxmışam, yoxdur. Yaxşı, nəysə. Nə oldu, çox sağ ol, əmi. Sağ ol, sağ ol. Nəsə bilmirlər? Yox. Harada ola bilər, Bacı, harada ola bilər. Narahat olma. Polis edilmiş, harada olsa tapılar. Tapacaq, tapacaq. Harada olsa tapacaq. Mən bacımı yenə görəcəm, bilirəm. Ölü. Bir dənə fikirləş gör də, başqa hara gedə bilər? Fikirləşmişəm də, fikirləşmişəm də, ağlıma heç nə gəlmir də. Bax, rayonda bütün dostlanışa demiş, şəhərdə də gedəcək hər yerə baxmışıq. Nəsə bu işdə bir iş var, Ha, nə iş olacaq, nə iş olacaq? Mənə nə deyirsən de, mən sənin dostumdan şübhələrəm. Gec demə, ağla gələn danışma. Elə şey olmaz. Bax, mən sənə deyirəm. O bizim evə gəlib gedəndən bizim evdə problemləsi deyil. Mən elə gəlir ki, onun bu işdə nədənsə 100% xəbəri var. Heç nə, yaxşıdır. Xoşladın bura, ha? Bura, hə, pis dörü, amma belə ürəyimcə dörü, belə elə bir vuf effekt vermir, belə vuf! Başa düşsən, mən o ingilis gədəsində başa salmalıyam ki, parti nətər olur, məkan nətər olur. Hə, mənə bax, sən yemək pişirə bilsən qəşək yeməklə. Dolmazlar, belə salatlar zaten pişirə bilsən. Yox, yiyə bilirəm, yaxşı yiyə. Qoyam bilirəm, dağılarsan, ay. Yemək mən də yiyirəm, pişirmək lazımdır. Adam nə qədər restoranda yiyər, qoy, biraz maraqlı olsun da uşaqlar görsün ki, özümüz pişirmişik, özümüz yiyər. O boyda canım ata biz nətər yemək pişirəcəyik, dəlisən? Pişəcəyin, narahat olma, pişəcəyin, sən əziyyət kimi. Əsas, Ramin Nabranla danışdın. Ramin kimdə? Bastalan adam arımı. Hə, o aksantı onu danışarız, pişir vermə, onun şeydə. İndi danışdan olur. Danışdan, deyəm, müsabirin olsun da, səsin təmiz başıma düşürəyim mənim, deyəm, görürüm. Ramin, maman olsun, Ramin. Ramin, nə var, nə yox? Hə, əmələ minislər. Hə, baxma, nabranda olarsan. Oralar soyqalar, baxma. Hə, bumbalan buz, onun nürəyi bumbalan buz. Bumbalan buz, hə, əmələm, dən islər. Gör, nə deyirəm? Yaxşı, sən bir boğaca qoyma, nə olub, hə? Deyirəm, qardaşın yeni təşkil edir, axı, partizan. Ramilindən tutmuş Safet Qasar kimi hamısı qardaşım təşkil edir. Gəlirsən, nəyin? Hə, de,
sən xəbər eləmişsin, ha. Xayt sağ ol. Nəsən yalnız? Qoşu, nədə proqramın var nədə, ha? Nədə ki, məzə eləmədə yaxdı. Zarafat eləmədə, ciddi söhbət eləm burada. Ha, ha. Nədə? Nədə proqramın nədə, ha? Əmmərəm, inüslət, inüslət. Ha, ha. Ha, söz vermişəm, danışmışam yox, ey. Deyirən ki, bir dəfə mi? Pul gözümü tutub, ona görə gəlmirəm. Dost, qardaş, hərrəmirəm. Ha, ha. Yaxşı adam kişi olar, ha. Söndür, söndür. Söndür telefonu, ha. Söndür telefonu, ayıbdır. Sən canım, mənim damarımı basalama. Ramil, mənim damarımı basalama, beynimi xarab eləmə. Ha. Yaxşı, yaxşı, ha. Payda. Gəlirsin? Buna bax, ha. Yüllə, yüllə, yüllə. Küşüb ortalığa, müqənnə olur, ha. Gələcək? Hə, bircə şərmə dedim, ha, bir şərmə dedim, Ramiz, dur cəbura. Sıra azıma dedim, dur, qaça-qaça cəbura. Gördüyüm, bir kəlmə mənə. Süper sən, elçi. Batladır, amı. Söv, bir də məkan qaldı, məkanı da danışaq, qutaracaq. Məkan? Ha, məkan yox, mütləq lazımdır, məkan olmalıdır, ha. Ha, mütləq. Deyiləm, məkə evdə zat deyil ya, ya. Dəli, sən məkan olmalıdır, qəşək, parti-parti qəşək. Hə, parti, məkan şey eləmədi. Kontrol yox deyil, səndə kontrol var. Yox, mən deyil. Sənin mənlə mükür. Necə etdirə, xoşfa gəldi. Hələ ki, heç nə hiss eləyə bilmirəm. Demək ki, səsim də yadından çıxıb durul. Çoxdan da eşidirəm ki, səs. Mən hələ baxışlar üçün. Hələ necə darıxmışdım bilsəm. Sənə dedi, o barışmasız, nəsə, telefonla danışırdı. Yox, Ebanu, mən tanışmamışam axı mən əfsanəyə. Bilirəm, mən nə hiss eləmişdim əslində. Mən nə söz çəkmək üçün elə eləyirdi. Bildim. Banu, məncə əfsanə hələ heç nə bilməməli. Çünki istəmirəm əfsanə mənə görə əziyyət çəksin. Bilirəm, Tural, mən başa düşürəm hamısını. Mən də, heç mən də istəmirəm. Bu təkə kimsə nəsə bilsin. Əslində, o yazığın heç bir günahı yoxdur. Mənəm də, hamısı mənim ucubatımdan. Allah bir gün mən bəlamı verəcəz də biz verəcəz. Tural, niyə elə deyirsən, deməmişəm sənə demək elə. Bax, yenə deyir. Bana, heç bilmirəm, bunları deməyim düzdür yoxsa yox. Elə bir vaxt gəldi, tapdı ki məni, elə bir vaxt boşluqda olanda əlimdən tutdu ki, mən də çox xoşuma gəldi mənə yaxın olmağa, mənə itiraf eləmək, boşluqda idi, mən də bilmədim. Bildim, Tural, bildim. Amma bana, mən dəli sevginin nə olduğunu sən də tapmışam. Ancaq mən belə sənə baxa bilərəm. Görəm necə baxırsan. Yalancı. Sən də tapmışam. Təyəkinə.
uşaq kimi də küsürsən, fitilədin. Yaxşı, küsür uşaq kimi. Bir dənə baxda, bir dənə bax. Sən can, bir dənə bax. Sarafot edirsən, 6-cı dəfə deyil mən ac qarından bulanın oxudursan. Sən ümumiyyətlə danışmırsan, sən ancaq oxu, xahiş edirəm, sən ancaq oxu. Sən ancaq oxu, sən danışa bilmirsən. Sən boynu val ki, mənim səsimdən xoşun gəlir. Oxu da xahiş edirəm. Ölvü söhbətin məni niyə deməyəm sən? Niyə mən bilmirəm? Elə şey yoxdur. Necə yəni yoxdur? Hı? Həqiqət, sayın ənəm. Deyirəm, necə yəni elə şey yoxdur? İncə bilir məsələ. Deyə bilmədim. Sizə deyə bilmədim. Məsələni gizlətməli sən. Mən sənə belə münasibət göstərməmişəm axı. Bunu sizə inci dedi. Nə fərqi var kim deyib? Vaxtında mənə deyərdim, bu məsələ də bu qədər uzanmaz da. Bundan sonra da bu məsələ uzanmamalıdır. Ulduz, nə dedi sənə? Nəsə artıq söz demədi ki? Özün bilmirsən. Sən də bilirsən ki, bunu gizlədə bilməzdim, daxır əvvəl deməli idim. Yaxşı elədim. Murad müəllim nə dedi? Qəlbəsi odur ki, ikiniz də rahat qarşılayır sizə. Mən bilmədiyim bir şey var. Varsa denən, mən də bilim də. İncim. Mən universitetə girə bilmədim. Ailəm məni sevmədiyim birinə evləndirmək istəyirdi. Çıxış yolunu təkcə intiharda gördüm. Özümü öldürmək istəyəndə Murad məni mənə xilas elədi. Sonra vəziyyətimi öyrəndi. Və başa düşdü ki, məni qorumaq üçün yalnız mənlə evlənə bilər. Yəni, Muradla mənim aramda bundan başqa bir münasibət olmayıb. O mənim xilaskarım, həyatıma borçlu olduğum adam və sevimli müəllimimdir. Bu qədər. Sadəcə bu. Hə? Yəni, bu qədər. Bu? Gəl bura. Bura gəl. Gəl, gəl, gəl. Gəl bura, gəl, gəl. Sən çox istəyirəm. Bunlar deyəsən bağışlığa gəliblər, ha? Ay, da nə qəşaydı. Qoy, gəl mənə qıcaqlayım. Qızıq istəsən. Ay, uşaqlar. Mən
Mən bu Nusrətin təşkilatçılığına yenə də inanmıram. Özdə səsi də çıxmır. Axır ki, ağıllı söz deyən biri tapıldı da burada. Uşaqlar, qorxuram piknikdəki kimi olaya. Sən heç vaxt o pikniki unutmayacaqsın. Ay, yoxa, nə danışırsan? Nə olmuşdu ki? Uzun söhbətdir, danışsam yarım sezon serial çıxar, inanırsan. Ayda, amma maraqlı olar ya, hə, çəkilsə. Baxardıq da, heç olmasa. Görəsən, mən kim oynayardı? Heç kim. Ay, nə elə deyirsən? De, gəldi. Ə, çaqqal. Orqanizasiya nətər gedir? Orqanizasiya nədə? Orqanizasiya. Hər şey öz qaydasındadır, narahat olma. Nəsə olsa, birinci sən xəbər tutacaqsan. Şarları şir basırsan, nə inirsən? Şarları, yox, hə, onu sənə saxlamışam. Ortada boş-boş gəzmə də, onlara sən baxarsan. Şarları sənə şirək. Uşaqlar, mən nəsə bu Nusrəti ilə aramayam. Mələ biləm ki, bizi nəsə belə maraqlı bir, əyləncəli şeylər gözləyir. Asakal, sən gözləməyində ol, mən gəlləm. Tom, Tom! Tom, Tom! Bir dənə bomba ideyəm var. Bıraq sənin üçün çirkdir, nədir? Tullan sonra bıraq. Meymursan sən, hə? Meymursan. İmkan və işimizi görək də. Meymur? Nə var, burada bananım var, bananım. Zarfat eləm. Sən ödürəm, bomba bir dənə ideyəm var. Sən can, saxla o bomba ideyəm var. Sənin bu bomba ideyaların ömür bu əlimizə partlayın. Bax da, Tomik, amma bu işdə bomba pul var, ha. Özmürüm, əlimiz pulla oynayacaq. Sabahın xeyir. Nə təyən əlimiz pulla oynayacaq? Əməni başında. Deyirəm ki, bax, partini bax burada edək. Həm biz əylənək, həm də sən qazan. Müsrət, necə olacaq ki o? Adam kimi. Adam kimi, uşaqla yığıram tökürəm bura. Təbii ki, eşşək deyirlər ki, qanacaqları var da. Hərəsi biraz yemək alacaq, nəm sudan, soqdan, zatdan. Özüm ölüm, qazanacaq. Oca biznes işi sən idi, yəni qalanı özün düz qoş edə. Həsən. Yeni günü? Hə də yeni günü də. Sənin qırğınlar olacaq. Sən başım xarabdır. Açın. Alınmır, alınmır. Açın, bir dəqiqə, partini mən təşkil eləmirəm, qardaş. Partini mən təşkil eləmirəm, bəs salam da. Tomatı yolu tökür bura. Nə oldu? Ətirəm, alınmır da ki, Pakizə imkan verməyəcək. Zəng elədir ki, dur gələ, ver üstəm, işləmək, lazım. Hala, Pakizənin başı qarşıcaq, dolmazat pişirməyə, başı sabahdır. Sən öz sevinəcək, gəlsən ki, pul qazanıram. O da sevinəcək ki, oğlum pul qazanır. Sən ödəyəcək, oğlum, boynumu yerə soxum, oğlum var. Sən öl, hamı belə ürəkli olacaq, timboli, tur azad, yatlar uzaq gedir, pulu xərc edəcək, sağa, sol azad, özüm ölüm, inan mənə. Sən bir həftənin pulun bir günə çıxaracaqsan. Yox, ya, üç gün, ne üç gün pulun bir günə çıxaracaqsan. Yox, nəsə də uşun, əlimiz pulla oynayacaq. Əlimiz pulla oynayacaq. 100 oradan gəlsən, 200-dən oradan gedir, 300 manatım da şey edirəm oradan, 300-də oradan gəlir, 400, oradan da burulsun 500 aldımış, mənim gəlirim nədə, raskodum da get, gəl, ora, bura, 500 manat, bir gün üçün də deməli 500 manat. Sür, mən razı. Siz razı? Zərbət edin, razı, razı. Zərbət edin. Bana haradasın, neysən? Səhərdən zəng eləm, niyə götürmürsən? Sən zəng eləmirsən ki, mənə. Hə. Bax, bax telefonu. Gördün? Aa, görməmişəm, səhsizdə oltura başlayın. Eləmə də belə. İyi, yaxşı. Dur oğlum. Hə? Bilirsəm, nə fikirləşsəyim? Bilirsəm, mən, sən, yəni, əslində fikirləşdim ki, sənin nəfsəninə ərəfsdə olanlar sənin özünə aslanmıyor, yəni. Əlində olmayan şeylərdir, bax. Başa düşdüm mən sənə, yaxşı. Bunlar edinmə. Bilirdim ki, sən mənə başa düşəcəksin.
Ama senden bir şey soracağım hani dizinde. Eşitirem bunu. Ben biçimde. Bundan bana çok büyük narahatçılık var. O gün efsaneden kaçırdık hani. Yani aramızda. Düzünde ama. İşte bilmiyorum. Bunlar ne çizin çizin danışır, he? O benim işimdi. Deyik tane, ben müstahiştim bırak. Deyikleştirerek. Tombik. Ha? Bir deyike baktın mı? Ha, ha, ha. Acan işlerim. Tombik. Ha? Sen Nusret'in dediklerini eledin. He, erzakları almışam. Bir tane kalıp onu hazırlattırma. Aa, sen hele indi başlayırsan hazırlaşmağa. Aydın o benim elimde kıvırçıydı. Nedir ki o be? Ama ben inanmağım hiç gelmiyor. Bence çatırabilmeyeceğim. Dek abi, babaları ben yaxşı tanır ama sen mənim deyirsin yaxşı tanımırsın. Kardeş, burada parti eləmək istəmirsiniz. Eriyin de partinizde. Sizden neyse bir söz deyən var. İndi Ramil Navran gələ bilmir, gələ bilmir. İşi çıxıb da romanda. İşi çıxıb da. İndi ona da problem yoxdur. Bir şey taparır, düzüb qoşar o. Kardeş, gəlin burada partinizi eləyin. Əgər nəydənsə narazı qalsın, mənim problem yox. Murat. Murat. Öğrendim her şeyi. Neyi öğrendin? Ulduz'la danıştım.
Sən mənim tanıdığım insansan. Hər kəs özündən çox fikirləşən. Hər kəs özündən çox dəyər verən. İnci. Mən sənə heç vaxt xəyanət eləməmişəm. Heç vaxt. Bilirəm, Murad. Bilirəm. Sən nida, mən sudan, sən qida, mən sudan, əlvida, məyusan, gəl vida. Sən nida, mən sudan, sən qida, mən sudan.